Dövlət başçımızın yerli televiziyalara verdiği müsahibəsi büyük rezonans doğurdu. Bu müsahibədə Yeni Dünya Birliyinin bir çox ölkələrinə də mesajlarıydı. Bu sözleri Axaraza açıqlamasında politolog Fikret Sadıqov, Prezident İlham Əliyevin sentyabrın 19-unda Abşeron yatağının dəniz əməliyyatlarının təməl qoyma mərasimində yerli televiziyalara verdiği müsahibədə səsləndirdiyi fikirləri şərh edərkən deyib. Bu mesajlarda Azərbaycan torpaqlarının azad olunmadığı təqdirdə bizim gözləmə vəziyyətində olmayacağımız açıq şəkildə bildirildi. Cənab Prezident həmçinin Tovuz hadisələri zamanı bizim Ermənistan ərazisinə müdaxilə imkanlarımızın olduğunu, lakin bunu etmədiyimizi xatırlatdı. Amma Prezident həm də qeyd etdi ki, əgər Ermənistan beynəlxalq hüquq normalarını belə kobud şəkildə pozmağa davam edərsə, bizim də əlimiz qolumuz açılacaq və biz də bunu edə bilərik deyə politoloq bildirib. Fikret Sadıqovun sözlərinə görə belə mesajlar Ermənistanın avantürist, agresiv siyasətdən əl çəkməyəcəyi təqdirdə onun aqibətinin çox acınacaqlı olacağını göstərir. Ermənistan torpaqları işğalda saxladığı azıymış kimi şərtlər də qoyur. Bizim isə sadəcə bir şərtimiz var. Erməni ordusu işğal olunmuş torpaqlarımızdan çıxmalıdır. Bu bizim real, konkret, açıq və prinsipial mövqeyimizdir. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.